Bismillahirrahmanirrahim və bihi nəstə'in. Mənim gözəl möminlərimizə, mömin bacı qardaşlarımıza, əzizlərimizə bir neçə kəlmə bilmirəm, nəsihət deyim, tövsiyə deyim. Bir kəlmə sözüm var, inşallah ki, dinləyərlər, yəqin ki, qəbul eləyərlər. Bu saat elə bir zamandayıq ki, bu saat elə bir dövrandayıq ki, biz bütün dünyanın, yəni bütün dünya dedikdə İslam dünyasından kənar. Hamı çalışır ki, İslamı, müsəlmanları əssin, müsəlmanları bütün dünyada terrorist kimi tanıtsın, müsəlmanları münaqişə əhli kimi tanıtsın, müsəlmanları bir-birləri ilə düşmən kimi, hətta bir-birinin suyu bir-birinin boğazından keçməyən bir ümmət kimi tanıtsın bütün dünyaya. Və mən deyərdim ki, çox təəssüflər olsun ki, hardasa buna nail də olublar. Müəyyən həddə çox təəssüflər olsun ki, çox təəssüflər olsun ki, nail olublar. Niyə nail olublar? Çünki bəzən görürsən ki, bizim əzizlərimiz, əziz bacı qardaşlarımız tez mühakimə eləyirlər nə isə, tez bir-birlərinin üstünə qalxırlar, emosiyalara qapılırlar, bir-birlərinə qarşı çıxırlar. Bilirsiniz necədir? Əsas məsələ bilirsiniz nədir? Biz bir-birimizlə söhbət eləyəndə, bilirsiniz ki, İslam dünyasında bir çox məzhəblər var, bir çox firqələr, təriqətlər var və bu təbiidir. Buna təbii baxmaq lazımdır. Mütləq gərək insanlar buna təbii yanaşsınlar. Çünki hər kəs eyni düşünə bilməz. Əsas mühüm olan odur ki, biz müsəlmanlar bu qədər məzhəblərin içində, bu qədər ayrı-ayrı fikirlərin içində yenə də eyni nöqtəni vurmağı bacaraq. Müştərək nöqtələrimizdən danışaq, müştərək cəhətlərimizdən danışaq. Axı, Qur'an-ı Kerim özü bizə buyurur ki, müsəlmanlar, möminlər bir-birləri ilə qardaşdırlar. Bunu Allah-Teala Hucurat surəsində buyurur bizə. Hucurat surəsində Allah-Teala 10-cu ayəsində buyurur ki, Bismillahirrahmanirrahim, İnnəməl müminuna ixvə. Həqiqətən də möminlər bir-birləri ilə qardaşdırlar. Demir ki, düşməndilər, demir ki, münaqişə əhlidirlər. İnnəməl müminuna ixvatun, möminlər bir-birlərlə qardaşdırlar və ardıcan buyurur ki, əsas məsələ, Fəəslixu bəynə əxvaykum. Bəs elə isə nə durmuşsunuz, ay müsəlmanlar, ay möminlər? Əgər iki mömin arasında bir görsünüz ki, münaqişə var, söz-söhbət var, onda neyniyin, onda onların arasında sülh yaradın. Yəni, bir-birimizin müştərək cəhətlərimizdən danışaq. Bu günlərim çox təəssüflər olsun ki, hələ bir firqənin içində, bir məzhəbin içində tartışmalar yaranır. Sən filan müctəhidə təqlid edirsən, mən filan müctəhidə təqlid edirəm. Çox gözəl, hərə öz müctəhidinin yolunu tutub getsin. Burada nə var ki? Onun müctəhidi belə deyir, qoy o elə eləsin. Sənin müctəhidin başqa cür deyir ki, sən də belə denən, əvvəla müctəhidlər arasında ümumi bir münaqişə yoxdur, tartışma yoxdur. Çox cüzi məsələlərdə görürsən ki, nəzərləri ayrıdır. Nəinki da bir-birlərinə qarşı münaqişələr olsun, bir-birlərinə qarşı tartışmalar olsun, amma müqəllidlər arasında görürsən, tartışmalar yaranır çox əbəs yerə. Bu, savadsızlıqdan irəli gəlir. Hər kəsin müctəhidi nə deyirsə, onu o cürədə eləməlidirlər, o cürədə davam eləməlidirlər. Müştərək cəhətləri Allah təbarəkdala Qur'an-ı Kerimdə, Ali İmran surəsinin 64-cü ayəsində əgər buyurursa ki, Bismillahirrahmanirrahim, Qul, ya əhləl kitab, tə'aləu ilə kəlimətin səvə bəynənə və bəynəkum. Allah Teala buyurur ki, ay Peyğəmbər, Əhli kitaba deginən ki, hələ əhli kitabdan gedir, hələ müsəlmanın içindən getmir. Müsəlman ki, ümumiyyətlə, bir tərəqi ola,
Hələ əhli kitaba deyir. Əhli kitab da bilirsiniz. Yəni ki, kimlərə ki, səmavi kitab nazil olub, hansı ümmətə ki, səmavi kitab nazil olub Allah tərəfindən, onlara deyirlər əhli kitab. Məsələn, yəhudilər ki, Tevrat nazil olub, İncil, Məsihilərə nazil olub, xristiyanlar məsələn. Allah təala buyurur ki, ay Peyğəmbər, bu əhli kitaba, yəni bu yəhudilərə, bu xristiyanlara, bunlara deyinən ki, ta'alav ilə kəlimətin seva, gəlin bir kəlməni, bir kəlmə haqqında, ortaq bir məxrəc haqqında söhbət eləyək, bəynənə və bəynəkum, bir-birimizin arasında ortaq məxrəcləri qoyaq ortaya, onlardan söhbət eləyək, müştərək cəhətlərimizdən söhbət eləyək. Əgər Allah Taala Peyğəmbərə əhli kitabla bu cürə davranmağı buyurursa, əmr eləyirsə, biz niyə bir-birimizi qırmalıyıq? Biz müsəlman ümməti olaraq niyə bir-birimizin fikirlərinə zidd getməliyik? Hər kəsənin öz fikri özünə hörmətli olmalıdır. Hər kəsənin öz nəzəri özünə hörmətli. Biz deyə bilmərik ki, sənin nəzərin səhvdir və bütün tartışmalar bundandır. Olmaz. Hər kəsən qoy öz nəzəri ilə geçsin. Hər kəsən qoy öz müçtəhidinin geçsin. Əgər səhv varsa, o müçtəhiddir, o alimdir. Əgər səhv varsa, sabah o cavab verəcək. Mən ki, avam bir insanam, savadım yoxdur o həddə. Əgər savadım olsaydı, elə mən olardım da müçtəhid. Elə özüm özümə təqlid eləyərdim da. Daha niyə gedib başqa müçtəhidi təqlid eləyirdim ki? Bəs müqəllidlər, xahiş eləyirəm mən əziz müqəllidlərimizdən, müminə xanımlardan, mümin bacılardan, gəlin belə şeylərə yol verməyək, aramızda belə-belə boş-boş söhbətlər yaratmayaq. İnanın ki, əgər müştərək cəhətlərimizi, əgər bizim ortaq cəhətlərimizi ortaya qoysaq, o ixtilaflı nəzərlərdən daha çoxdur ortaq məxrəcimiz, ortaq cəhətlərimiz, müştərək cəhətlərimiz, o müxtəlif cəhətlərimizdən daha çoxdur. İxtilaflı cəhətlərimizdən daha çoxdur. Onları qoyub niyə biz bu söhbətləri edirik? Əgər Allah Taala bunu əhli kitabla, əhli kitaba bu cürə deyirsə, əgər Allah Taala əhli kitaba qarşı bunu bu cürə deyirsə, biz niyə görə bir-birimizlə bu cürə rəftar eləməliyik? Xahiş edirəm bu məsələlərə son qoyaq, gəlin mütaliə eləyək, təhsilimizi artıraq, savadımızı artıraq, imanımızı artıraq, təqvanı önə çəkək, gəlin bir-birlərimizin yaxşı cəhətlərini görək, bir-birlərimizdə eyib axtarmayaq. Axı Allah Taala Hucurat surəsində də buyurur ki, bir-birinizdə eyib axtarmayın. Biz niyə bəs bir-birimizdə eyib axtarırıq? Niyə görə biz bir-birimizdə nöqsan tuturuq? Özdə eyni təriqətin, eyni məzhəbin adamları. Axı belə olmaz. Bu yaramaz bizə. Onsuz da bütün dünya bu saat çalışır ki, müsəlmanı bir-biri ilə qırdırsın. Bayaq da dedim, təəssüflər olsun ki, buna müvəffəq olublar. Niyə? Bizim savadsızlığımız ucbatından. Çünki bilirlər ki, bizim xarakterimiz elədir ki, biri bir kəlmə deyən kimi o saat ona qarşı reaksiya veririk, emosional davranırıq, hə deyib də. Əgər sənin elmi, dəlilin varsa, qoy ortaya, yoxdursa, elə öz fikirləri ilə, öz istəyi ilə, öz həvəsi ilə olmaz belə şeylər eləmək. Mən bir daha xahiş eləyirəm sizdən bir kiçiyiniz kimi, kiçik qardaş kimi, bütün Əhl-i Beyt tərəfdarlarına ələl xüsusda, bütün müsəlmanlara üzümü tuturam, xahiş eləyirəm, bu münaqişəli məsələləri qoyun bir kənara, özümüzü düşmənə güldürməyək. Əksinə elə addım ataq ki, qoy düşmən bizim bu halımızdan narahat olsun, sevinməsin bizə. Səbirlə məni dinlədiyiniz üçün hamıza dərin təşəkkürümü bildirirəm. Assalamu aleykum. Ve rahmetullahi ve berekatuhu.